orada hamısının sayğacı var. Mənim sayğacım yoxdur. Döyüşçünün sayğacı yoxdur. Kanalımıza müraciət edən Şabran rayon sakini 1-ci Qarabağ qazisi Mustafayev Həsrət Əli Hüseynoğlunun sözlərinə görə onun döyüşlərdə yaralanması haqqında sənədləri olmasına baxmayaraq İndiyənəcən qazi vəsiqəsini ala bilmədiyini və dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də nə vəsiqəsini ala bildiyini, nə də pensiyasını düzəltdirə bildiyini deyir. Qazimiz onu da qeyd edir ki, yaşadığı evdə qaz sayğacının olmadığını və bununla bağlı qaz dairəsinə müraciət etdiyini, lakin sayğacın çəkilməsi üçün olan pulu ödəyə bilmədiyi üçün qazsız soyuq evdə qaldığını deyir və qazimiz ona kömək olunmasını istəyir. Burada hamısının sayğacı var. Bu qonşunun var, bu sayğacı. Bu qonşularım var. Olmağı mənim sayğacım yoxdur. Döyüşçünün sayğacı yoxdur. Benim evimdən gələn torba gedir, düz sayğac olan yerdə dayanır. Gedirik torbanın qutaracağı yerində. Mənim stayakım var orada. Gəlir torba. Stayakım var. Gəlir bu düz dayanır. Sayğac olan yerdə. Bu mənim evimdən gələn torbadır və bu da mənim sayğacımdır. Yəni mənim sayğacım yoxdur. Hansı dördə yaşayırıq döyüşçü odun peçi ilə yaşasın. Gedirəm dəfələrlə müraciət eləmişəm. Evlər rüsumu ödəyinəm, ondan sonra sənəsin sayğac qoyaq. Bəyəm, mən bir sayğaca da dəymirəm. Canımı qoymuşam, sağlamlığımı qoymuşam, mən gəlmişəm Qarabağ. 1973-cü təvəllüddən 93-də gedmişəm döyüşə və 96-da qayıtmışam. Budusam, sol budusam yaralıdır, qabırğamdakı burdan, yəni ki, udara düşür. Sinəliyyətin vanlası var, yəni o vanlıya düşmüşəm, sinəliyyətin. Vanlasına düşmüşəm. Yəni ki, bu hissədən zədə almışam. Bəd güllə yarası da var içində. İndi kimi mənə heç yerdən bir yardım yoxdur. Və mənim bu sənətim var. Yaralı haqqında sənətim. Biraz yaxına getirərsən, yaxına getirdim. Yaralı haqqında sənətim var. Yəni mən bununla dəfələrlə, yəni yuxarı müraciət eləmişəm, yazmışam, cavabı gəlmir. Və xaş eləm sözdən artıq dərzlə bu işə baxasınız. Sözdən artıq dərzlə xaş eləyirəm, mənə kömək eləyəsiniz. Və mənim bir otaq eləmişəm, girmişəm içərisinə, mənim sayğacım yoxdur, gedmişəm dəfələrlə. Qaz dairəsinə deyir, rüsum var, o rüsumu köçür ilə və sənə üçün sayğac gətirib qoyaq. Mənim də ona imkanım çatmır. Yəni, hər şey olmaqda artıq dərzdə. Bütün mənim hər üçün layihələrim düzəlib. Torbalarımı atmışam evdən gələn torbaları. Stayak da deyənim. Bir dənə sayğac qoyulmalıdır mənim evimdə istilik olsun. Yəni, mən vuruşmuşam, döyüşmüşam. Yəni, mən bu sayğaca dəymirəm. Hər şeydən artıq dərfəsizdən. Siz özünüz çox bilirsiniz ki, yaxşı bilirsiniz. 92-də, 93-də, 73 təvəllüddir. 73-də qırmızı kitaba düşüb, birinci olay yeri döyüşən. Yəni, onlardan az qalıb 73-lərdən. Həmən o 73-lərdən mənim. O qazini də mən başa düşürəm. Nə deyilən şeydir, qazi. Şəhidləri, yəni o müharibəni yaşamışam mən, görmüşəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin bütün şəhidlərimizə, şəhid analarımın qarşısında baş əyirəm. Qazilərimizə şəfa diləyirəm, can sağlığı. Ali baş komandamıza can sağlığı arzu edirəm. Allah qorusun Ali baş komandamızı. Hər şeydən artıq dərəcədə mənim bu işimə baxasınız. Mən çox çətinliyəm. Mənim sayğacım yoxdur, qaç sayğacım mənim. İmkanım yoxdur, heç bir yerdən mənə yardım yoxdur. Yəni ki, mən gəlmə göstərirəm.
Bu mənim sənətim, yaralı haqqında sənətim. Elə indi kimi mənə künüşka vermirlər ki, mən pensiya alım, pensiyadan dolanım. Evdə bir nəfər işləyən var, o da mənim oğlumdur. Ayda 200 manat maaş alır. Çapraq qırış deyil Qubada. O 200 manatla yani bu evi dolandırır bu. Yani ki, kömək eləyin. Qalmışam elə belə, bilmirəm nə qayrım. Kimə deyim dərdim.